çox böyük bir sahə növüdür. Biznes mütləq şəkildə öz sahibkarı tərəfindən idarə edilməlidir. Biznes çox şahəli sahədir. Misal olaraq, tikinti, sığorta, nəqliyyat, məhsul istehsalı göstərə bilərik. Hər sahibkar özünə məxsus biznesi seçir və fəaliyyət göstərir. Azərbaycanlı gənc iş adamı və biznesmen 24 yaşlı Rasim Azalov universitet təhsilini yarıda qoyaraq biznes həyatına başlayır. O, beynəlxalq bir şirkət yaradır. O, Young Business Factory, Oil Az, Georgi Smith House və Cool Business şirkətlərinin yaratıcısıdır. 1988-ci ildə anadan olan Vüqar Səfərov Azərbaycan Dövlət İqtisad Universitetinin Biznes İnzibatçılıq Fakültəsində təhsil almışdır. 2011-ci ildə Prosper Digital Agentliyini yaratmışdır. Agentliyin vəzifəsi web saytları və mobil oyunların yaradılmasını təmin etməkdir. Daha sonra animasiyaların ixtisaslaşması üzrə Prosper Cartoon Studio Animasiya Studiyasını, daha sonra 2014-cü ildə Prosper IT Service Animasiya şirkətini təsis etmişdir. Azərbaycanda bir neçə biznes leydilər vardır. Bunlardan biri də Jalə Kərimovadır. Jalə Kərimova İqtisad Universitetində Türk Dünyası İşlətmə Fakültəsində təhsil alır. O, 18 yaşında öz biznesini qurub və 2 şirkəti var. Qurduğu şirkətlərdən biri də Big Drop-dur. Azərbaycanlı biznesmen Araz Ağalorov 1955-ci il noyabr ayının 8-də Bakı şəhərində anadan olmuşdur. 1977-ci il Bakı Politexnik Universitetinə daxil olmuş, 1982-ci il Azərbaycan Politexnik Universitetinə bitirmişdir. Elə həmin il Moskvaya gedərək aspiranturaya daxil olmuşdur. 1983-1987-ci illərdə SSR Həmkarlar İttifaqı Mərkəzi Şurası yanında Ali Məktəbin dinləyicisi olmuşdur. 1988-ci ildə o, müəssisə yaradaraq sərgi fəaliyyətlə məşğul olur. Araz Ağalorov İqtisad Elmləri doktorudur. Crocs International Şirkətlər Qrupunun prezidenti, Crocs Bank İdarə Heyətinin sədri, Rusiya İstehsalçılar və İtxalçılar İttifaqının prezidenti, Moskva Beynəlxalq Biznes Assosiasiyasının və Opera Rusiya İstimai Təşkilatının vitsi prezidenti, Biznes Digital Jurnalının baş redaktorudur. Şəxsən Araz Ağalorovun bu sahədə xidmətləri əvəzsizdir. Araz Ağalorovun biznes haqqında sitatları. Hər şey nəzərən biznesdə ən vacibi intuisiyadır. Yalnız işləməyən və qarşılıqlı fəaliyyət göstərməyən insanın problemi olmaz. Əgər haradasa çətinlik varsa, deməli orada iş prosesi gedir. Dünyanın tanınmış biznesmeni və milyarderi, Microsoft şirkətinin yaradıcısı Bill Gates 28 oktyabr 1955-ci ildə Amerika Birləşmiş Ştatlarında anadan olub. Vəkil bir atayla, müəllim bir ananın övladı olaraq dünyaya gələn Bill Gates özəl məktəblərdə ilk dəfə olaraq informatika kurslarına yazılır. Boş zamanların əsasən kompüter proqramları yazaraq keçirirdi. Tanıdıqları bir şirkətin böyük kompüterini pul ödəmədən istifadə edə bilmək üçün məktəb yoldaşı Paul Allen ilə birlikdə istifadəçilər üçün proqram səhvləri axtarıb tapırdılar. Beləliklə, kompüter sahəsində ixtisaslaşan tələbələr 1972-ci ildə ilk şirkətlərini Kraft Ortaq'a qurdular. Bu şirkət küçə hərəkəti nizamlanması üçün proqramlar yazırdı və qısa müddətdə 20.000 dollar mənfəət qazandırdı. Artıq neçə ildir ki, gündəmə sərvəti, bahalı evi, etdiyi xeyriyyə yardımları ilə gələn Bill Gates'in şəxsi həyatı da iş həyatı kimi maraqlıdır. Evinin böyüklüyü 5000 metr kvadrat olan Gates otağında məşhur rəssam Da Vinci-nin əl yazma kitablarını saxlayır. Saniyədə 250 dollar qazanır və hazırda dünyanın ən zəngin insanıdır. Microsoft'un səhmləri isə hər zamanki kimi yüksəlməyə və Bill Gates'ə sərvət qazandırmağa davam edir. Hal-hazırda K83N1 qrupunun təqdimatı ilə bağlı şəhərimizin tanınmış iş adamı və biznesmen Nəsibov Rübail Həsənoğlu ilə müsahibəyə gəlmiş. Salam müəllim, biz Gəncəliyə gəlmişik. Çox sağ olun. Necəsiz? Yaxşı olun. Biz Gəncəliyə gələn asa xidmətdən gəlmişik. Sizinlə biznes haqda müsahibə götürmək istəyirik. Buyurun, xoş gəlmişsiniz. Çox sağ olun. Sizcə biznesdə uğur qazanmağın sirri nədədir? Biznesdə uğur qazanmağın sirri çox-çox şeydir. Çox. Onu bir sualla cavab vermək çox çətindir. Biznesdə uğur qazanmaq üçün əsas şərtlərdən biri istehsal və istehlakın olmalıdır və gözəl satışın olmalıdır, düşünülmüş addım atmalısın. Əsas budur. Uğurluq hayırda biznesin önəmi nə qədərdir və biznesdə risk nə dərəcə lazımdır? Biznesdə risk, risksiz biznes ola bilməz.
o riski də atmaq üçün hansısa bir riski yenilmək, yəni düşünmək lazımdır, düşünmək lazımdır. Da o, müəyyən yoldaşlar görürsən, biznesə gedir, mən gedir, kredit götürəcəm, plan şey eləyəcəm, plan şey eləyəcəm, belə eləyəcəm, belə eləyəcəm. Yəni, onu əxlaqlı fikirləşməlidir ki, sabahları bu hər dəqiqəsi puldur. Bax, bu riski eləməkdən ötürü sən özünə güvənməlisin. Mən nə iş görəcəm, nə iş görəcəm, nədən başlayıb, nədən qarşı rəqiblərinə qarşı özünü təmsilinə də görürsünüz? Hər şeydə, istehsalımda. Məsələn? Məsələn, mən düğünləri əhv 11.50-dir, mən satıram 9.00. Gəlsin məndən qələbə satsın. Bu nədən rəqiblər? O istehsalın olmalıdır, torpağın olmalıdır, əkib becərməlisən. Düşünülmüş artıb atmalısan ki, birinci rəqibdə qələbə çatsın. Məsələn, sən toy edirsən də, deyək ki, gəlb deyirsən ki, bu qiymat, mən deyirəm bu qiymat. Və keyfiyyət də olmalıdır. Yəni, elin gözü tələdir. Ta bu günləri dedim, dana əti 11 manat, dedim, ailə ət verim, bu ücret el qalir axır. Yəni, özümün istesalım olar. Həkin olar, pisirin olar, taxırım olar, bu ət istesalım olar, qurçuluğum olar, inqubatırım olar. Rəqabət budur. Çox sağ olun. Sizə də işinizdə müvəffəqiyyətlər arzu olurum. Sizə can sağlığı arzu edirəm. Uğurlar arzu edirəm. Sağ olun. Müasir dövrümüzdə Azərbaycanda iqtisadiyyatın müxtəlif sahələri inkişaf edir. Bu da biznesin müxtəlif növlərinin yüksəlişinə təkan verir. Hər birimiz fəxr etməliyik ki, biz indiki dövrdə iqtisadi inkişafı olan Azərbaycan Respublikasının vətəndaşlarıyıq.